Salam əziz tamaşaçılar, xoş görürük hər birinizə. 14 TV və Qlobal TV-nin birgə layihəsi olan Olduğu kimi verilişini izləyirsiniz. Verilişimizin bu dəfəki buraxılışı tamaşaçılardan bizə ünvanına suallar əsasında tərtib olunub və mən qeyd edeyim ki, Rövşən Abdullaoğlu hər zaman olduğu kimi studiyamızdadır. Hər vaxtınız xeyir olsun Rövşən müəllim. Necəsiniz Rövşən müəllim? Sağ olun, xoş gəldiniz. Hər zaman yaxşı olasınız. Rövşən müəllim, mövzumuz çətinliklərlə bağlıdır. Suallar da daha çox çətinliklərlə, aşa bilmədikləri mənəvi sıxıntılarla əlaqəlidir. Elə ilk sualımı mövzuda səsləndirmək istəyirəm. Samral adlı tamaşaçımız yazır. Mənəvi sıxıntı ilə bağlıdır. Hərdən insanda istəksizlik və həvəssizlik olur. Belə anlarda nə etmək lazımdır? Heç nə etmək istəmir insan. İnsanın psixologiyası stabil deyil, bunu bilmək lazımdır. Bəzən müəyyən səbəblərdən dolayı narahatçılıqlar olur, sıxılmalar olur. Bəzənsə insan daha rahat və daha arasa fərəhli bir halları da olur. Əgər insanda sıxılmalar başlayıbsa və bu sıxılmaları elə bir həddədir ki, insan həqiqətən heç bir fəaliyyət göstərmək istəmirsə, adətən belə bir halda insan özünün üzərinə çox getməsin. Daha çox ürəyi istədiyi işləri icra eləsin. İndi ürəyi istədiyi də deyəndə aydındır ki, müəyyən bir düzgün bir çərçivə var, onu nəzərdə tuturuq. Və həmin məqamda insan özünü istəmədiyi bir çox şeylərə məcbur edəndə psixoloji nöqteyi nəzərdən insanın bərpa olunması daha da gec baş verir və nəticədə insan daha da çox sıxılır. Məşhur psixoterapevtlərdən olan Alfred Adler'in mövzu ilə əlaqəli bir gözəl yanaşması var. O deyir ki, bir qrup insanlar var, bunlar melanxolik tipli insanlardır. Daha tez-tez yəni ürək sıxılmaları, narahatçılıqları olur. Mühitin dəyişməsi ilə bunların psixoloji halları da tez-tez dəyişir və bunlar daha çox intihara meyilli insanlar olurlar, tənhalığa meyilli insanlar olurlar. Bu cür insanlarla işləmək, Alfred Adler deyir ki, daha çox çətindir. Ancaq deyir, mən onları elə bir yanaşma ilə yanaşıram ki, bunların intiharlarının və o psixoloji gərginliklərinin daha çox qabağını alıram. Özü də izah edir bu nədən ibarətdir. Deyir, bu melanxoliklər heç bir bəzən səbəb olmadan ürəkləri sıxılır və narahatçılıqlarla qarşılaşırlar. O zaman mən bunlara deyirəm ki, bu məqamda siz nə etmək istəyirsiniz? Deyir, mən heç nə etmək istəmirəm. Deyirəm ki, onda əgər heç nə etmək istəmirsənsə, onda heç nə etmə. Deyir, çünki bu gözləyir ki, mən onu deyim, yox, sən filan işləri gör, bu işi gör, məcbursan bu işləri etməyə. Deyir, bunu eləyəndə onların içərisində bir üsyan və bir haradasa böyük bir etiraz, müqavimət yaranır və onda hamını başlayır bu ittiham eləmək. Çünki melanxolik tipli insanlar bu hallarında kimisə ittiham eləməlidir. Bir məntiqi səbəb tapa bilmirlər vəziyyətlərindən dolayı və ən yaxşısı odur ki, kimisə burada öz vəziyyətini səbəbkarı kimi görsün. Mənə qayıdıb deyirlər ki, teatra getmək istəyirəm, deyirəm, çox gözəl, teatra get. Deyir, axı, yarı yolda birdən fikrimi mən dəyişirəm, deyirəm, çox gözəl. Yarı yolda fikrimi dəyişdim, nə etmək istəyirəm, evə qayıtmaq istəyirəm, evə qayıt. Deyir, bütün günü mən uzanmaq istəyirəm, deyirəm, onda bütün gün uzan. Deyir, bu cür insanlar əslində bu dediklərini etməyəcəklər. Sadəcə olaraq həmin vaxtda insan ki, bir müəmma içərisindədir, müəyyən bir etiraz cəmiyyətdə qəbul edilməmiş hansısa bir addımları atmaq istəyirlər. Yəni, cəmiyyət deyir ki, daim işləməlisən, daim çalışmalısan. Ancaq bu cür insanlar istəyirlər rahat olsunlar, pasiv olsunlar və yaxud da iş gününün ortasında istəyirlər hansısa bir rahat, azad bir işi görsünlər. Biz hədislərə də diqqət eləyəndə eyni yanaşmanı dini mətnlərdə də görürük. Peyğəmbərimizdən belə bir hədis var. Orada qeyd edir ki, insanın qəlbi həmişə stabil olmur. Bəzən tutmaları olur, bəzən fərəhli halları olur. Və qeyd edir ki, əgər insanda tutmalar başlasa, bir psixoloji sıxıntı insanda yaransa, o zaman insan özünü vacib işlərdən qeyri işlərlə yükləməsin. Ən vacib bunun üzərində nədir? Məsələn, gündəlik müəyyən işlər var ki, məcburdur bunu görsün. Ailəsi ilə əlaqəli, ictimai bunun üzərində olan vəzifələr və yaxud da ibadət əhlidirsə, mömin bir inanclı insandırsa, dini bir inancı ilə dolayı müəyyən bir işləri var, onu eləməlidir, vacib işlər. Ancaq o vacib işləri icra eləsin, hədisdə qeyd olunur. Və əlavə işlərlə özlərini yükləsin, minimuma kifayətlənsin. Deyir, yox, əgər fərəhli halları insanda başlayanda daha çox məhsuldar işləmə məqamları da o fərəhli olan vaxtlarıdır. Həmin məqamda özündən bu halından istifadə eləsin, yaradıcılıq və digər faydalı işlərdən maksimum dərəcədə, yəni onu həyatında elə bir keçərləşdirsin. Həmsinin başqa bir hədisdə də qeyd olunur ki, əgər insanın
ruhi tutmaları başlasa, bu sıxıntıları başlasa, özünə gözəl və təsir edici sözlər desin. Və bu gözəl təsir edici sözlər insandan insanı dəyişir, yəni subyektiv bir şeydir. Yəni, xülasə insanı rahatladacaq, fərahladacaq, daha da insanı pozitiv məsələlərə kökləyəcək sözlər desin. Eyni məsələ psixologiyanın təsdiqlədiyi bir məsələdir. Əvvəldə Alfred Adler'in fikrini də qeyd elədi və bir çox psixologlar da eyni məqamda həm fikirdilər ki, psixoloji tutmalar, sıxıntılar zamanı insan öz üzərinə çox gedə bilməz. Bəli. Özünü əlavə işlərinə yükləyə bilməz. Bu psixoloji gərginliyini daha da artıracaq. Bəli. Yaxşı dostlarla həm söhbət ola bilər, parklara gedə bilər və yaxud da başqa bunun ürəyini açacaq, yəni işlərinə, fəaliyyətlərinə insan məşğul olmalıdır. Çox sağ olun, Rövşən müəllim. Samuel Ali tamaşaçımıza çox geniş cavab verdiniz. Təşəkkürümü bildirəm öz adından. Orxan Bayramov adlı tamaşaçımız yazır. Salam, sizə bir sualım var. Keçmişdə etdiyimiz günahlar beynimizdən çıxmır. Şuur altında qalıb, bizə əziyyət verir və tez-tez də adamı depressiyaya salır. Belə olan halda biz necə eləyək ki, depressiyanı və gərginliyi aradan qaldıraq, çünki bu streslərdən adam bezir. Təşəkkür edir. Əgər hər hansı bir insanın etdiyi bir iş, insanı sonradan keçmişdə elədiyi bir addım, insanı narahat edirsə, bu, o işə insanın yanaşmasından asılıdır. Günah deyilən anlayış bu dini bir anlayışdır və inancı insanların qəbul etdikləri bir tabudur, qadağadır. O qadağanı pozduqlarına görə bunlar özlərində ardasa bir vicdan əzabı keçirilir və psixoloji bir gərginlik yaşayırlar. Eyni əməli başqa biri görür və inancında o qadağan olunmuş əməllər və işlər siyahısında olmadığına görə heç bir psixoloji gərginlik də keçirilir. Deməli, məsələ insanın o edilmiş addıma olan bir yanaşmasıdır. Əgər bir insan hansısa etdiyi günaha görə narahatçılıq keçirirsə, bunun bir müsbət tərəfi də vardır. Bu, ondan irəli gəlir ki, bu inanclı şəxsin o günaha yanaşması, yəni biganə və laqeyd bir yanaşma deyil. Deməli, öz inancına əsasən onu günah bilir və real o işi icra elədiyinə görə bu insan narahatçılıq keçirir. Bu tərəfdən müsbət bir addımdır. Yox, əgər bu depressiya davamlı bir şəkil alırsa və bu günahına görə insanın özünü qınaması, insanın vicdan əzabı keçirməsi onu ümidsizliyə gətirib çıxardırsa, əlini ibadətlərindən soyudursa və Allahın rəhmətinə qarşı bir naümidlik yaradırsa, bunun özü artıq mənfi bir haldır. Yəni, bir baxmayaraq ki, ilk məqamda müsbət dəyərləndirmə olmağına baxmayaraq, bu davamlılığı artıq mənfi bir haldır. Çünki artıq bu işlər onun ibadi məsələlərinə birbaşa təsir edir. Dinimiz bu nöqtəyi nəzərdən tövbə deyilən və Allahın rəhməti anlayışlarını irəli sürmüşdür və Allahın rəhmətini onun qəzəbindən daha üstün olduğunu və ilahi rəhmətin bütün yer və göyü əhatə etdiyi fikirlərini inanclı insanlara təqdim edir və bununla onları keçmişdə buraxdığı səhvlərə görə naümid olmamağa gətirib çıxardır. Evet. Çünki bu insanların gələcək həyatlarıdır. Əgər indidən hansı bir əməllərə görə naümid olsalar, sonradan daha böyük günahlara bu gətirib çıxardacaq. Və digər tərəfdən də tövbə deyilən bir dini inancda bir anlayış vardır. Tövbə insanın etdiyi keçmiş günahlarına görə Allahdan bağış diləməsidir və bunun nəticəsində günahlarının bağışlanılmasıdır. Bir insan əgər tövbə edəndən sonra da bu hisslər onu tərk eləmirsə və tövbədən sonra insan təbii ki, günahlarını haradasa yadında saxlamalıdır ki, bir daha o günah eləməsin. Ancaq biz dediyimiz formada insanı tərk eləmirsə, yəni insanı depressiyaya salır, insanı əlini ibadətdən soyudur və psixoloji gərginlik və travmaya gətirib çıxardırsa, o deməkdir ki, bu insan tövbənin tam mahiyyətini ya anlamamışdır və yaxud da ki, bunun tövbəsinin qəbul olunduğunu bu insan inanmır. Bəli. Hər bir halda bu yerində mənfi bir haldır. O nöqtəyə nəzərdən ki, dini mətnlər tövbə edilmiş şəxsin tövbəsini mütləq qəbul olma fikrini irəli sürür. Əgər insan yenə də məyusluq keçirsə, deməli bu fikirləri qəbul eləməyib, tam qəlbinə oturmayıb. Və həqiqi tövbə, hansı ki biz pak qəlbinə edilmiş bir tövbə deyirik, insanın həyatında yeni bir səhifə açır və ona hər şeyi yenidən başlamaq şansı verir. Bu məqamda daha çox bu sualı verirlər. Yaxşı, mən yeni bir səhifə açdım, başladım, yenə də o günahı icra elədim. Yenə də, əgər 1000 dəfə bu insan o günahı icra eləsə də, yenə ona yeni səhifədən başlama şansı verilir. Yəni, bu məsələ davamlı bir məsələdir və haradasa bunun dönüş və dayanma nöqtəsi yoxdur. İnsan yaşadığı müddətə qədər, sağlam olduğu müddətə qədər
yəni həyatda olduğu müddətə qədər tövbə qapısı daim bəndənin üzünə açıqdır. Bununla psixoloji bir boşalma imkanı verir onlara ki, həyatın heç bir anında bu insan məyus olmasın. 60-70 yaşına qədər belə günahkar bir həyat tərzi keçirmiş insan üçün yenə də tövbə qapısı və hər şeyi yenidən başlamaq imkanı vardır. Bir məqamı da burada xatırladıq ki, tövbə sadəcə olaraq mənim günahlarımı bağışla prinsipi də deyil. Tövbədə bir neçə şərtlər var. Düzdür, o mövzuya girməyəcək, xülasə buna toxunaq. Birinci, qəlb ilə bir peşmançılıqdır. Bu sualı ünvanlayan şəxs deməli həmin halı yaşayır. Bəli. Etdiyi günahlara görə səmimi qəlb ilə bu insan narahat olur və hətta depressiyaya belə düşür. Deməli tövbənin birinci şərtini bu insan öz həyatında tətbiq edib. Qəlbən peşmandır. Ondan sonra bu peşmançılıq onu hərəkətə keçirməlidir. Yəni tövbəsini etdiyi işi bir daha icra etməmək, ondan sonra bu işi yaxşı işlərlə bərpa eləmək, yəni yaxşı işlərə də yönəlməlidir. Yox, əgər tövbə o peşmançılıq bunu yaxşı işlərdən qoyursa, qabağını alırsa, deməli o yəni əslində yəni çalışmalıdır ki, bu onu bir hardasa təşviq edici və sövq edici bir funksiyanı oynasın. Təşəkkür edirəm Rəşad müəllim. Orxan Abdullayev adlı tamaşaçımız yazır. Salam, hər vaxtınız xeyirli olsun. Rövşə müəllimə sualım belədir. İnsan qarşısına çıxan çətinlikdən şəxsiyyətinin daha da püxtələşib bərkiməsi üçün bir imtihan olaraq qəbul etməlidir. Hər bir çətinlik bir sınaq ola bilərmi? Bizlər bu dünya həyatında bir mexanizm var ki, o mexanizmin, o sistemin çərçivəsində heç bir zaman kənara çıxa bilmirik. O sistem də imtihan və sınaq sistemidir. Əslində, dünya həyatında hər hansı bir halətimiz, hər hansı bir vəziyyətimiz bu, o sınaq sisteminin bir hissəsidir. Əgər birinin canı, cismi sağlamdırsa, bu özü də bir sınaqdır. Əgər xəstələndirsə, bu da sınaqdır. İmkanlı vəziyyəti, bu da bir sınaqdır. Fəqir vəziyyəti, bu da bir sınaqdır. Afiyyətli olduğu vəziyyət sınaqdır. Üzr istəyirəm, mütəfəkkirlərin fikri gəldi siz saydıqca, sadaladıqca mənim beynimə. Allahın dünyada insanlarla imtihandan, sınaqdan başqa bir işi yoxdur. Bəli, bu tamamilə doğrudur. Hər bir halda insan sınanır. Neymətlə də sınanır, neymət əlindən alınanda da sınanır. O nöqtəyi nəzərdən bizim həyatımızın hər bir halında biz yəni sınanırıq. Əsas odur ki, o vəziyyətlərdə insan bu sınaqdan necə çıxsın. Maraqlı suallardan biri Arif Sultanov tərəfindən göndərilib, daimi tamaşaçılarımızdan biridir. Salam Rövşən müəllim, mən müəyyən həddə ticari işlərlə məşğul oluram. Bəzən ticari aləmdə həm də indiki iqtisadi böhran zamanı qarşıya müəyyən problemlər çıxır və bu problemlərdən çıxış yolu tapmaq həqiqətən də çətin olur. Bu anlarda motivasiya ruhlu nə tövsiyə edə bilərsiniz? Ticari problemlər və onlardan çıxış yolu bu geniş bir müzakirə mövzusuna aid olan məsələdir. Bir 5 dəqiqəyə, 3 dəqiqəyə bu məsələnin konkret həll yolunu göstərmək mümkündür. Çünki bu sualın cavabı problem, problemin forması, hansı ticari sektorda fəaliyyət göstərir, şirkətin həcmi və strukturu, sistemi. Onlarla əlaqəlidir. Bunlarla birbaşa əlaqəlidir. İlk olaraq bu incələnməlidir. Ancaq ümumi olaraq biz məsələyə bir fikir bildirə bilərik. O da ondan ibarətdir ki, əgər hər hansı bir problemlə biz qarşılaşmışıqsa, bu problem həll olunmursa və yaxud da bizim ticari sistemimizə böyük bir zərər vurursa, o bir neçə aspektə incələnməlidir. Birinci olaraq o problemin əsas qaynaqlanma kökü, bu problemi yaradan səbəb nədir? Bəzən o problemin səbəbi xarici bazarla əlaqəli olur, yerli bazarla əlaqəli olur, bəzən o personalın iş fəaliyyətindən əlaqəli olur, kimsə qüsura yol verib və yaxud da bəzən şirkətin işçiləri güclü bir komanda olmurlar, yaxşı bir mütəxəssislər olmurlar, bu problemə gətirib çıxardır. Əgər bir şirkət tez-tez bu problemlərlə, hansı bir problemlərlə qarşılaşırsa və bu problem də həll yolunu tapa bilmirsə, burada bir çox hallarda şirkətdə fəaliyyət göstərən o ekspertlər və mütəxəssislərlə əlaqəlidir. Deməli, tam sahələrinin yəni biliciləri deyil ki, bu problemi qabaqcadan görüb və onu həll eləməyə çalışmırlar. Bir çox hallarda da problemlər insan nə qədər onu çalışsa da o problemləri kökündən həll eləyə bilmir. İndi keçək məsələnin ardasa bir mənəvi tərəfinə. O problemlər əgər insan çalışır, əlindən gələni eləyir, hər bir halda problemlər həll olunmursa, burada bir nömrəli məsələ odur ki, insan mənəvi bir depressiyaya, gərginliyə düşməsin. Ona görə ki, gərginliyə düşmək bu insanın məğlubiyyətinin ən böyük, yəni təsir edici bir qüvvəsidir.
İlk olaraq insan mənəvi sınır, ondan sonra öz həyatının müəyyən bir sahədəki olan fəaliyyətində o zərbəni görür. Əgər insan böyük ruh yüksəkliyinə malik olmuş olsa, işində, biznes işi olsun, fərq eləmir, başqa bir iş olsun, orada olan çətinliklər bu rahat bir şəkildə sinə gələcək. Günümüzdə hamı çətinliklə qarşılaşır, məxsusən də bu devalvasiyayla əlaqəli olaraq iqtisadi sektorda müəyyən bir zərbələr ticarətçilər alıblar. Orada ilk olaraq daxili bütövlüklərini, psixoloji bütövlüklərini bu insanlar saxlamalıdırlar. Bəziləri mümkündür, yeni bir iş barəsində düşünmürlər, fikirləşirlər ki, burada alınmadı, artıq başqa bir işdə də alınmayacaq. Yeni bir mal sifariş eləmək barəsində bəzən düşünmürlər, bəzən nədənsə çəkinirlər, qorxurlar müəyyən bir adım. Bütün onlar da o işlə öz təsirini göstərir. O nöqtəyi nəzərdən, yəni özlərinə bir stimul versinlər, mütəmadi olaraq özlərini pozitivə köklənsinlər. Özdə bu pozitivə köklənmə səhər tezdəndən olan bir şeydir. Günü insan necə başlasa, sonuna qədər o cür gedəcək. Və o fiqura saldığımız, bundan əvvəlki verilişdə də fiqur fon mövzusunda danışdıq, fiqura nəyi salsaq, o müsbət hissləri salsaq, adətən fiqurda olan fona keçməsi biraz çətin olur. Nəyi fiqurla başlasaq, elə o cür də sona gün ərzində davam edəcək. Növbəti suala keçmək istəyirəm Rövşən müəllim. Tural Əli adlı tamaşaçımız yazır. Salam, cəmiyyətimizdə hökm sürən ailə sıxıntılarının qarşısına keçmək üçün əsas məsuliyyəti kim daşıyır? Qadın yoxsa kişi? Sosial-siyasi məişət problemlərinin fövqündə duran ailə necə qurula bilər? İndiki dövrdə cəmiyyətimizdə ailənin dağılmasına mani olaraq əsas amillərdən uşaqların yetim qalmaması və axsaqqal ağbirçəklərin bu məsələyə mani olmasıdır. Ailənin bu şərtlərdə qorunması doğrudurmu? Yəni, bu problemlərin fonunda qorunması doğrudurmu? Yəni, belə ailələr adətən zahiri olsa belə gözəl, daxilən isə dava, dalaş, soyuqluq hallar müşahidə olunur və uşaqların psixologiyasından da mənfi təsir göstərir. Belə halda nə etmək lazımdır? Öncədən təşəkkürünü bildirib tamaşaçımız. Ünvanlanmış sualı əsas olaraq 3 hissəyə bölmək olar. Birinci hissədə sual ondan ibarətdir ki, ailədə olan problemləri əsasən kişi həll eləməlidir, yoxsa qadın və problemlərin həll yükü kimin üzərində durur? Cavab olaraq qeyd edək ki, bu bəzən bizdə yanlış belə bir fikir formalaşır ki, evin kişisi bütün problemi daşımalıdır və yaxud da evin daxilində olan problemləri qadın daşıyır, çöldə olan problemlər kişinin üzərindədir. Burada məsuliyyət bölgüsü, məsuliyyət bölgüsü təsnifləndirmə gəlir. Məsuliyyət bölgüsü üzərindədir. Ailəni biz bir gəmiyə bənzətsək, əgər kişi ailənin müəyyən bir istiqamət vericisi bir hökmündədirsə, bu qadını, evin xanımını məsuliyyətdən və problemlərin həllində iştirak etmə məsuliyyətindən kənarda saxlamaz. Hər bir halda problem ikisinin də problemidir və xanım yoldaşına bu problemlərin həllində dəstək olmalıdır. Həm mənəvi dəstək, həm maddi dəstək. Maddi dəstəkə xanım fəaliyyət göstərmirsə, işləmirsə, evdə bir israfa yol verməmək, yoldaşını əlavə xərcləri salmamaq formasında bir yardım əməkdaşlığı olmalıdır. Problemlərin həllində mənəvi dəstək də çox mühümdür. Kişi əgər evə gəlir, müəyyən bir problemlə qarşılaşıbsa, həyat yoldaşı ona bu problemlərin öhdəsindən gəlmək üçün müsbət sözlərlə, bəzən bizlər diqqət eləmirik bir sözün olan sözdə olan gücə. Xırda bir söz insanın bütün yəni psixologiyasını dəyişə bilər. Bizim həyatımızın hər bir sahəsi motivasiyadır. Motivasiya yəni daxili enerji. Daxili enerjimiz olmasa biz heç bir fəaliyyət göstərə bilmərik. O nöqtənizdən problemlər hər ikisinin problemləridir və mütəşəkkil formada bir-birlərinə yardım etmə fonunda problemin öhdəsindən gələ bilərlər. Əgər hamısı yüklənsə ya xanımın üzərinə, ya kişinin üzərinə, o problemin öhdəsindən insan gələ bilməyəcək. İkilikdə bunun öhdəsindən gəlmək olar. İkinci sual bundan ibarətdir ki, yaxşı, bu məişət problemlərinin fövqündə duran bir ailə formatının modelini necə yaratmaq olar? Problemsiz ailə yoxdur. Əgər bizlər bu cür düşünsək ki, problemin kökünü kəsək, bu mümkün olmayacaq. Və səhərsi günü qarşılaşdığımız problemlər bizi daha da narahat eləyəcək. İstəyirik problemin kökünü kəsək, bu da alınmır, insan gərginləşir. Ancaq ailəyə bu cür baxsaq ki, ailə elə problemlə bir yerdə ailədir. Yəni, ailə ayrı, problem ayrı deyil. Gündəlik məişətimizin bir hissəsidir. Bu cür baxsa, artıq problemli ailə bizi psixoloji bir gərginliyə salmayacaq. Normal hal kimi qəbul olunacaq, həll yolu tapılacaq. Çıxacaq, həll yolu tapılacaq. Bu cür. Və anormal olan nədir? Anormal olan yersiz problemlər,
ailə üzvləri tərəfindən şişirdilmiş problemlərdir. Qabardılmış problemlərdir, xırda məsələlərə görə evdə söz-söhbətlər, yersiz ittihamlar, bax, problem budur. O problem ki, cəmiyyətdən gəlir, o problem ki, ailədə övladların təhsili ilə əlaqəlidir. Bu problemlər qeyd elədiyimiz kimi həyatın təbii bir problemidir. Əgər maşın sürürüksə, maşının təkəri altında qalan daşlara və o kələ kötürlərə bizlər normal baxmalıyıq. Yol gediriksə, hansısa bir şeylə qarşılaşacaq. Həyat da bu cürdür. Sadəcə olaraq, bu problemlərin öhdəsindən gəlmək üçün bir-birlərini insan anlamalıdır, bir-birlərini yola verməlidir. Bir də biz bunun üzərində çox dururuq ki, ixtilafların ailədə həlli barəsində insanlar çox mütaliə eləməlidir. Bir də məlumatlı olmalıdır. Hərdən problemin kökü xırda bir məsələdədir. Bu xırda məsələ bilinmədiyinə görə, o qədər ailədə söz-söhbətlər, hətta boşanmaya qədər gəlib çıxar. Hansı ki, o xırda istəyirəm, məsələ... Qar topası olursa, balaca halda başlayır, dağdan diyirlənə gəlir. Əslində, baxsaq ki, onu bir... Xırda bir məsələ yəni, kökündə durub, o xırda məsələni insan bilsə, onu həll eləyəcək. Bilmək üçün də ailə barəsində qadın kişinin hüququ, qadın kişinin ailədə yeri, bunlar dəqiqliklə öyrənilməlidir və əvvəlcədən də bu yer məlum olmalıdır. Əgər məlum olsa və problemlərin, yəni həll yolları bunlar üçün məlum olsa, bu problemlər təbii ki, öz asanlıqla həll yolunu tapacaq. Üçüncü sual da bundan ibarətdir ki, bəzən ailələr, məxsusən ölkəmizdə mental dəyərlərə görə ailələr bəzən axsaqqalların təkidi ilə özünü qoruyur. Ailə problemləri, əgər belə deyək, ailə öz başına buraxılsa, çoxdan boşanardılar, ancaq axsaqqallar işə müdaxilə edir. Cəmiyyətin qınağı da rol oynayır bəncə. Cəmiyyətin qınağı da öz yerində, böyüklərin qınağı da, ailə üzvlərinin qınağı da, bunlar da öz yerində. Bəzən övladlar ailənin dağılmamağının qarşısına alan bir faktor kimi özünü göstərir. Üzr istəyirəm, ailə başçısının ailə dağıldıqdan sonraki mərhələləri düşünməsi də ailənin boşanmasına... Bu da təsir qoyur. Bəzən qısqanclıq məsələsi də burada rol oynayır. Düşünür ki, xanımım bundan sonra öz başına qalacaq, tək qalacaq. Bu şeylər bizim Azərbaycan cəmiyyətində ailənin bir yerdə qalmasına səbəb olan, belə deyək, sement rolunu oynayır. Ancaq Avropa modelində, ailə modelində artıq bu məsələlər demək olar ki, bir 80% qüvvəsini itirmişdir. Övladlar boşandıqdan sonra da orada mühitdə tamlığı ilə cəmiyyət onları himayəyə götürür və normal bir halda böyütməsinə maddi və mənəvi dəstəklər necə lazım çalışırla göstərir. Düzdür, boşanmış ailədə cəmiyyət nə qədər öz rolunu göstərsə də, orada yaranmış psixoloji problemləri və psixoloji travmanın tamlığı ilə qarşısını almaq olmur. Yaxşı, indi gəlir özümüzə. Bu amillər ailənin qorunma faktoru kimi özünü göstərməyə doğrudur, yoxsa doğru deyil. Biz baxsaq ki, əsas ailənin bir yerdə qalmağıdır, nəyin bahasına olursa olsun, bu da yanlış bir düşüncədir, onu da qeyd edeyim. Ancaq onu da unutmayaq ki, bu faktorlar bir çox ailələri müəyyən bir müvəqqəti çətinliklərdən adlanmaq üçün bir körpü rolunu oynayır. Bir il, iki il bu problemlər ki, ailə onlarla qarşılaşır, boşanmaq istəyir, ancaq bu dediyimiz faktorlara görə ailə bir yerdə qalır, ancaq bir neçə vaxtdan sonra o problemlər həll olunandan sonra min dəfə şükür eləyirlər ki, nə yaxşı övlada görə və yaxud da axsaqqalların müdaxiləsinə görə biz boşanmaya getmədik. Ona görə bu praktikada özünü doğrultmuş bir məsələdir və düşünürəm ki, yəni hətta yerində olan bir məsələdir. Əgər ailə, bu digər bir bizim qeydimizdir, əgər ailə axsaqqallara görə, nəyəsə görə bir yerdə qalmaq istəyir, deməli, hələm heç bir şey itirilməmişdir. Deməli, nəsə bunlarda bir-birlərinə qarşı dəyər var, his var, nəsə var ki, bunlar... Çünki ailəni məcbur olaraq heç kəs bir yerdə saxlaya bilməz. Bu insan əgər 100-100 ailəni atıb getmək istəyirsə, xanım boşanmaq istəyirsə, burada axsaqqal da düşünürəm elə böyük bir rol oynaya bilməz, övlad da bir rol oynaya bilməz. Əgər ailə qalıbsa bir yerdə, deməli, nəsə münasibətlərdə əlaqə var, əlaqə. Nəsə bir gizli mənəvi bir bağlar var, tam o bağlar çözülməyib. Haradasa bir zəif də olsa nəsə qalıb. Bunlar elə bir ki, sanki ondan bir bəhanə kimi istifadə edirlər ki, bir çünki ailə formatında... Dilə gətirməyə çox çətindir. Bəli, o qürur hissi və yaxud da orada təvazökarlıq artıq rol oynaya bilmir. Orada bir insanın içində olan qürur hissi təkəbbür. İmkan vermir ki, təkəbbür o bəzi şeyləri dilə gətirsin və yaxud da ailədə qalsın. Ancaq bunlar bir bəhanə rolunu oynayır. Sonuncu bir qeydimiz də onu da əlavə eləyək. Ancaq bəzən, bu da istisna hallardır. Biz bunu çox belə az ailələrdə görürük. Ailə elə bir vəziyyətə gəlib çıxıb ki,
artıq orada mən düşünürəm ki, nə övlada görə və yaxud axsaqqallara görə qalmaq artıq orada həm qadının, həm kişinin, həm övladın psixoloji cəhətdən böyük bir travmalarla qarşılaşmasına gətirib çıxardır və belə bir ailə heç bir halda, yəni bir yerdə qalmağı düzgün deyil. Ancaq bu cür ailələr çox istisna hallar olur. Adətən çətinlikləri həll eləmək mümkündür. Adətən ailələrdə olan problemlərin kökünü tapıb həll eləmək mümkündür. Əgər bu istisna hala gəlibsə, bunu da özləri qərar verməməlidir. Məsləhətləşməlidirlər psixoloqlarla da. Çünki insan həmin hər bir problemli ailə elə bilir ki, bu son xəttə gəlib çıxıb. Bəli. Öz öhdələrinə buraxılsa, bunlar bu nəticəyə vara bilməyəcəklər. Biz dediyimiz istisna halların təyini ağsaqqallar, müdriklər və yaxud da psixoloqlar, ailə dostu, nəzə bu sahədə bir anlayışı olan insanların təyini ilə o izah olunmalıdır ki, bunlar artıq son həddədir və boşanmalıdır. Bədəndə ilk olaraq yaranı çalışırlar dərmanla müalicə eləsin. Əgər dərman fayda vermirsə, məcbur olurlar həmən yerin əməliyyatından və yaxud da kəsilib atılsın. Bu artıq son həddidir, çünki bütün bədən məhv ola bilər. Ailə elə bir hala gəlib çıxıbsa, təbii ki, orada boşanma orada çarə rolunu o halda yani. Çalışmalıdır tərəflər qərar verməsin. Bəli. Kənardan müdaxilə nəticəsində Bəli. Qərar verilsin. Növbəti maraqlı sualımız Ramin Bayramov adlı tamaşaçı tərəfindən göndərilib. Salam Rövşən müəllim, verilişinizə görə öncə sizə, daha sonra Qlobal TV və o cümlədən 14 TV-yə öz təşəkkürümü bildirirəm. Həyatda rastlaşdığımız hadisələr bəzən bizi çox böyük çətinliyə salır. Böyük imtihan və ya bəla olduğunda bəzən ayırt etmək mümkün olmur. İnsan bilmir, imtihana şükr etsin, yoxsa bəladırsa günahlarına görə bağışlanmaq diləsin. Sualım belədir. İnsan bunları necə ayırt etməlidir və bu çətinlikləri necə tənzimləməlidir? Yəni, bu çətinliklərin aradan aparılması üçün boş durub Allaha təvəkkül etmək lazımdır, yoxsa bu çətinliklərin həllində çalışıb nəticəsinə görə Allaha təvəkkül etmək lazımdır? Bizlər Quran ayələri və hədislərə diqqət edəndə baxıb görürük ki, yaradılış və dünya həyatı ilə əlaqəli olaraq ümumi qayda qanunlar bəyan olunub. Bu ümumi qayda qanunlar, məsələn, insan etdiyi günahlara görə hansısa bəlalarla üzləşər və yaxud da bəlalar insanların mənəvi təkamülünün və daxildə olan güc qüvvəsinin potensialının üzə çıxması üçün bir mərhələdir və yaxud da bəzi Quran ayələri həyat və ölümün yalnız sınaqdan ibarət olması, bunlar ümumi bir qayda qanunlardır. Ancaq hər bir insan hansı bir çətinliklə qarşılaşanda tamlığı ilə bunu müəyyən etmək olmur ki, bu günahlarına görədir və yaxud da bir mənəvi bir təkamülü üçündür. Müqəddəs şəxslər, peyğəmbərlər və onların canişinləri günahlarına görə problemlərlə, çətinliklərlə qarşılaşmazlar. Bunların artıq günah olmadıqlarına görə bunların problemləri tamam başqa bir qəbildəndir. O cəhətdən bizlər konkret qarşılaşdığımız problemin nədən qaynaqlandığını bizlər dəqiqliklə demək olmaz. Bu cəhətdən hər bir məqamda bizlər tövbə eləməliyik günahlarımıza görə. Əgər bir insanın günahı olmasa, tövbə artıq bunda mənəvi məqamların uzalması funksiyasını daşıyacaq. Hər bir halımıza şükür etməliyik, necə ki, bu dini mətnlərdə də gəlib ki, hər ibadətdən sonra insan tövbə eləsin, necə ki, bizim İslam peyğəmbəri hər namazdan sonra, hər ibadətdən 70 dəfə istiğfar diləyərdi. Günahı olmayan bir şəxsin istiğfarı onda hansı bir mənaya? Yəni, deməli, mütəmadi istiğfar və mütəmadi hər bir halımıza şükür etmək yəni olmalıdır. Aydın da təşəkkür edirik Rövşən müəllim cavablara görə minnətdarıq. Vaxtımız artıq sona çatıb, tamaşaçılarla da sizinlə də sağollaşmalıyıq. Çox sağ olun, gəlinizə görə minnətdarıq. Sağ olun. Olduğu kimi bu dəfəki buraxılışında tamaşaçılardan bizə ünvanlanan çətinliklər və çətinlikləri qəbul etmə, çətinliklərə yanaşma mövzusu haqqında olan suallar cavablandırıldı. globaltv@gmail.com və yaxud da Qlobal TV-nin Facebook səhifəsinə yazmaqla olduğu kimi verilişində Rövşən Abdullaoğlunun cavablandırmağını istədiyiniz suallar ünvanlaya bilərsiniz. Sağ olun, sağlıqla qalın.